Salam dostlar, kanalımıza xoş gəldiniz. Bu gün Moskvanın ən böyük məscidinə gedirik. Salam. Gəli, gedirik. <laughs> Metrotoy. metrodan çıxdıq. İndi piyada gedəcəyik. Məscidə tərəf. Allah şəkil olsun ki qismət oldu bura gəlmək Ramazanda. Hmm. Qadınlar üçün olan istədə xalatlar var, içəri daxil olmaq üçün. Həm xalatlar geyinibsəri girmək olur. Çox gözəl istidir burada olmaq. Qəriblər bilər, gəlib bu xəder olanlar bilər ki, gəribcədə isə də sənin fərqi Məscidə gedəndə necə bir sevinç gəlir adamın. Orda müsəlmanları görəndə, məsələn, Moskvada kimsə görəndə bilmirsən, həmin adam müsəlmandır yoxsa yox. Amma məscidə gələndə bilirsən ki, sanki həmin insanlarla eyni dili danışırmış sanki və baxmayaraq ki, hər müsəlman burada olan müsəlmanlar hərəsə başqa ölkələrdəndir. Sanki onun insanlarla eyni hissləri yaşayırsan deyə başqa bir necə deyim belə bir xoşbəxt bir hiss olur ki Emil dua ilə ki doğma bir yerə doğma yerə gəlibsan doğma yerinə gəlsən. Allah. Allah bütün xəstələrə şəfa ver. Emil əllərni aç dua ilə, əllərini aç dua ilə. Allah. Nəz, Allah nasır şükür Allahım. Bütün xəstələrə şəfa ver Allahım. Bütün arzusu olanlar arzularına çatdır bu gözəl ayda Allahım. Şükür, şükür, əllər va çəmir. Şükür Allah, min şükür. Aç əllərini, balama çəllər aç, şükür. Şükür. Emil mənimlə idi, Fərid isə kişilər olan hissədə idi. Sonra Fərid gəldi birlikdə axında olan yerə getdi. Yəni dualar oxunulan yerə. Orda xın demilsin, doğudur. Orda video çəkə bilmədim. Bu da məscidin yaxınlığında halal malların satıldığı mağazalar var. Da.